Baş ağrılarında ağrı kesicilerin istifadesi. Baş ağrılarında ağrı kesici, tabii ki ağrı kesicinin ihtiyaç yaranma sebeplerinden biri simptomatik olarak hastanı o anki vəziyyətdən çıxartmaqdır. Ama çok istifadə olunması, xüsusilə hasta gelip deyirse, doktor son 3 ayda, ayda en az 15 gün, bax saydan bəhs eləmirəm, gün olarak, ayda en az 15 gün baş ağrısı için ağrı kesici istifadə edirəm. Xüsusilə non-steroid anti-inflamatuar dediyimiz, yəni qeyri-steroid iltihab əleyhinə preparat müxtəlif adlarda satılır. İstifadə edirəm bu bir süre sonra, 3 gün, 3 ay sonra, tüklər demişkən, yəni ilaç aşırı kullanım baş ağrısı. Yəni bu xüsusi baş ağrısı siniflənməsində xüsusi bir baş ağrısı növüdür. Yeni bir baş ağrısı növü ortaya çıkmış olur hastalarda. Bu baş ağrısının müalicəsi daha çətin olur ve bir müddət sonra ağrı kəsicilərdən istifadə fayda vermir. Bu ağrı kəsicilərin de xüsusilə mədədə bir çox problemlərə səbəb olabilir. Bununla yanaşı nəticədə kimyəvi xaricdən qəbul olunan bədənin özünün yaratmadığı bir preparat olduğu için böyrəklərdə, qaraciyərdə yüklənməyə səbəb olabilir. Ona göre mümkün olduğu qədər ağrı kəsici istifadəsini azaltmaq, minimum indirmək lazımdır. Məsələn, belə misal göstərim, migren xəstəliyindən bəhs edirəm. Migren xəstəsinə müalicənin başlanma kriteriyalarından biri də budur. Xəstə ayda 3 gün və ya daha çox baş ağrısı dərmanı istifadə edirsə, 3 gün və ya altında baş ağrısı dərmanı istifadə edirsə və bu baş ağrısı dərmanları ilə simptomatik olaraq baş ağrıları keçə bilirsə, o zaman bu xəstə migren müalicəsinə çox hallarda tabi tutulmaya bilir. Yəni baş ağrısı istifadəsinin müalicənin başlanmasında, davamında, gedişatında nə qədər böyük əhəmiyyət kəsb elədiyini vurğulamaq istəyirəm. Bununla yanaşı təbii ki, insan sağlamlığını poza biləcək bütün kimyəvi preparatların minimum istifadəsi həmişə insan üçün ən çox tövsiyə olunan haldır.